Celal İlham Əliyev. SESCO'nun baş direktoru Cənab Əl-Malik, hörmətli qonaqlar, əziz dostlar. Bildiyiniz kimi Şuşa şəhəri İslam dünyasının mədəniyyət paytaxtı elan olunmuşdur. Bu qərara görə SESCO'ya onun rəhbərliyinə SESCO'ya üz ölkələrə, qardaş ölkələrə öz təşəkkürümü bildirmək istəyirəm. Şuşa bu şərəfli ada layiq görülüb və biz bunu İslam dünyasının Azərbaycana növbəti dəstəyin, hörmətin əlaməti kimi qəbul edirik. Birinci dəfə deyil ki, Azərbaycan şəhəri bu şərəfli ada layiq görülür. 2009-cu ildə Bakı, 2018-ci ildə isə Naxçıvan şəhəri də İslam dünyasının mədəniyyət paytaxtı elan edilmişdir. Bu dəfə isə Şuşa Azərbaycanın mədəniyyət paytaxtı bu şərəfli adı daşıyacaq. Biz İslam həmrəyliyi istiqamətində ardıcıl fəaliyyət göstəririk. Azərbaycan İslam dünyasının birləşməsi üçün, İslam həmrəyliyinin gücləndirilməsi üçün böyük səylər göstərir. Ölkəmizdə bir çox beynəlxalq tədbirlər, musiqi festivalları, mədəni tədbirlər keçirilir. Və təbii ki, Şuşa şəhərinin İslam dünyasının mədəniyyət paytaxtı olması bizə əlavə imkan verəcək ki, öz mədəniyyətimizi həm müsəlman ölkələrinin ictimaiyyətinə, həm də ki, dünya ictimaiyyətinə çatdıraq. Şuşa bir çox dahi Azərbaycan mədəniyyət xadimlərinin vətənidir. Şuşada doğulmuş, burada boya başa çatmış bizim görkəmli və dahi mədəniyyət xadimləri bizim qürur mənbəyimizdir. Şuşa tarixən mədəniyyət ocağı kimi tanınırdı, nəinki Azərbaycanda, böyüklükdə, Qafqaz bölgəsində və daha böyük coğrafiyada Şuşanın mədəniyyəti, mədəniyyət xadimlərinin fəaliyyəti hər zaman böyük diqqət cəlb edirdi. 28 il isə biz Şuşasız yaşayırdıq. Həm Şuşalılar, həm bütün Azərbaycan xalqı bu illəri mənəvi əzab illəri kimi öz yaddaşlarında saxlayırlar və saxlayacaqlar. Dünən Şuşa şəhərinin dirçəldilməsi istiqamətində növbəti addım atılmışdır. İlk sakinlər uzun fasilədən sonra öz doğma şəhərinə qayıdıb burada məskunlaşmışlar. Şuşanın tarixi simasının bərpası istiqamətində fəal işlər gedir. Şuşa sözün əsl mənasında dirçəlir. Şuşanın bir çox tarixi və dini abidələri işğal dövründə işğalçılar tərəfindən tamamilə dağıdılmışdır. Hazırda 4 məscid yenidən quruldu. Digər məscidlərdə təmir bərpa işləri aparılır. Bu işğala baxmayaraq Şuşa öz ruhunu, Azərbaycan ruhunu qoruyub saxlaya bildi. Və biz Şuşa azad olunandan sonra Şuşaya qayıtdıqda bir daha hər birimiz bunu görmüşük və dəfələrlə görürük.
köye gelen her bir insan eyani şekilde görür ki burada Azerbaycan ruhu var. Şuşa işgal, esaret dövründe eğilmedi. Ve biz Azerbaycan halkının nümayəndələri Şuşaya qayıtmalıydı. Qan tökərək, şəhidlər verərək, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şuşanın azad edilməsi, şəhər döyüşləri nəticəsində azad edilməsi tariximizin parlaq səhifəsidir. Və qeyd etdiyim kimi, Şuşa mədəniyyət ocağı tanınsa da, hazırda eyni zamanda qəhrəmanlıq rəmzidir. Zəfər rəmzidir və eyni zamanda sülhün rəmzidir. Çünki məhz Şuşanın azad olunmasından sonra işğalçılar tam anladılar ki, müqavimət göstərmək bunlara heç nə verməyəcək və beləliklə bugün Şuşanı tam haqlı olaraq sülhün rəmzi kimi biz qiymətləndirə bilərik. Mən xarici qonaqları səmimiyyətlə salamlayıram. Bugünkü Xarbülbül, bu ilki Xarbülbül festivalı bu hadisəyə həsr edilib Şuşanın İslam dünyasının mədəniyyət paytaxtı elan olunmasına həsr edilib. Bir çox müsəlman ölkələrinin kollektivləri bugün bizim üçün müqəddəs olan Cıdır düzündə öz məharətini ifadə edəcəklər. Bu bir birlik bayramı olacaq, bu həmrəylik bayramı olacaq. Eyni zamanda Azərbaycan xalqının əyilməz ruhunu nümayiş etdirən bu məkan hər birimiz üçün doğma və əzizdir. Həm işğal dövründə, işğala qədər, işğala son qoyulduqda bu sıldırım qayalara bizim qəhrəman əsker zabitlərimiz dırmaşaraq yüngül silahlarla şəhəri düşməndən azad etmişlər. Və əminəm ki, bundan sonra Azərbaycan torpaqlarında daim sülh olacaq. Arzum budur. Əminəm ki, bütün Azərbaycan xalqının arzusu budur. Və qoy, heç vaxt bu səma altında top səsləri bir daha eşidilməsin. Qoy, bundan sonra burada ancaq musiqi sədaları səslənsin. Sağ olun.